qardaşımızın əziz dostu, gənc olmasına baxmayaraq, amma ustad xanəndələr sıralarında olan Əlizadə qardaşımız bugünlərin bizlərin musiqili qonağıdır. Mən böyük məmuniyyətlə Əlizadədən rica edirəm, təvəqq edirəm. Əlizadə, çox xahiş edirəm, əzizim. Böyük məmuniyyətlə, bax bu gözəl meydan sənin ixtiyarındadır, əziz qardaşımız. Və mən də öz növbəmdə bacardığım qədər bir musiqi tövbəsi ifa edəcəm. Musiqiçilərimizə salamlayıram. İlk dəfə görmüşəm səni mən çay üstə öhdüşə nəğməmi ah əstə, ah əstə İlk dəfə
yeni yasın yeni məcnunu deyərlər mənə üçün. Ey bildilər istəyirəm mən səni Leyla qədərim. Yeah.
olsun. Elzade kardeşimiz. Dərin təşəkkürümü bildirirəm Elzade. Çok sağ ol. Üzr istəyirəm. Buyur kardeş, hoşdur. Hoşdur. Gözəl ürəyin var olsun. O gözəl avazın var olsun.